Salam değerli izleyiciler, Səngər TV efirdədir. Studiyada mən Aqil Alışov, verişimizin bugünkü qonağı ehtiyatlı olan polkovnik, hər kəsin tanıdığı hərbi ekspert Üzeyir Cəfərovdur. Üzeyir bəy, hoş gəlmisiniz. Təşəkkür edirəm Aqil bəy, dəvətinizə görə. Sizi və tamaşaçılarınızı da salamlayıram. Cənab polkovnik, sizinlə başlamaq istəyirik sualımıza Rusiya-Ukrayna münasibətləri və Azərbaycanın bu müharibədə tutduğu mövqe. İlk sualım belədir. Rusiya Azərbaycanı qərbin hədəfinə gətirmək niyyətilə Xankəndində yerləşdiyi sülh məramların nəzarətində olan ərazidən Ukraynaya hansısa bir raket ateşi ata bilərmi? Bayaq da ki, hansısa bir silahlarla o əraziyə ata bilərmi? Hacı bəy, onu qeyd edeyim ki, yəni o imkan, yəni texniki imkan yoxdur. Yəni Qarabağ ərazisindən ora atəş açmə imkan yoxdur. Amma Rusiya faktiki olaraq Azərbaycanı Xəzər dənizi vasitəsilə bu prosesə cəlb eləyib. Necə cəlb eləyib? Adətən hara gedirsən, Kaspiski Mori deyən kimi, Xəzər dənizi deyilən kimi, yəni hamı Azərbaycan başa düşür. Düzdür, orada indi Rusiya da var, Qazaxıstan da var, Türkmenistan da var, İran da var. Amma hamı Kaspiski Mori deyən kimi hamı Azərbaycanı başa düşür. Xəzərin Rusiyaya aid olan hissəsində bu Astırxan istiqamətində onlar gəmilərdən kalibr raketlərini istifadə edib və Ukraynanın bir neçə hərbi və mülki infrastrukturuna zərbə vurub. Amma Qarabağda, yəni o imkanlar yoxdur. Suriyada o qanadlı raketlərin o vaxt Xəzərdən vurdular da. Elədir, elədir. Yəni tamamilə haqlısınız. Yəni Rusiya var gücü ilə bütün resurslarını işə salır ki, Azərbaycan da bu prosesdə adı hallansın. Adı hallansın. Bax, şəxsən elə ona görə deyirəm. Yəni ola bilər onun Qarabağda yerləşdirdiyi elə bir silahlar olmaz, amma gümrük bazasında yəqin ki Gümrük elə bir bazadır ki, yəni orada nəyin nə olmaqsını heç bilmirəm. O deyir Allahın bacısı oğlu da bilməz, yəni üzr istəyirəm hörmətli izləyicilərdən. Ona görə ki, ora bağlı bir bazadır. 2049-cu ilə qədər bunlar müqavilə bağlayıblar Ermənistanla, 2049-cu ilə qədər. Ora nə gətirir, nə aparır, hətta indi sonuncu məlumat ondan ibarətdir ki, oradan 4 ədəd, yəni Su-30 qırıcıları Ermənistan ərazisindən Ukraynaya atıb üzləşdiyi o bataqlıqdan çıxmaq üçün hər şeyə alatırlar. Aydın, sadəcə olaraq, məsələn, elə gümrüdən gətirib hansısa bir silahı yerləşdirə bilər Qarabağda. Mən elə fikirləşirəm ki, bizim onlara təsir imkanımız güc baxımından. Ay bəy, bundan sonra, üzr istəyirəm, sözünüzü kəsdim. Demək, bundan sonra ümumiyyətlə Azərbaycan siyasi hərbi rəhbərliyi son dərəcə ehtiyatlı, diqqətli olmalıdır. Rusiya bir şey deyir, başqa şey eləyir. Rusiyanın nəfəsi də artıq yalanla gedib gəlir. Yəni, mən bunu çəkinmədən deyirəm. Ona görə yadınıza gəlir, yəqin hörmətli Səngər TV-nin tamaşaçıları da bilir ki, Rusiyanın birinci şəxsi Putinin deyirdi ki, mənim ümumiyyətlə Ukrayna ilə bağlı hər hansı bir hücum və yaxud da müharibə planım yoxdur. Amma yalan dedi. Antalya'ya gedən sonuncuları deyirəm, mən əvvəlkələni demirəm. Antalya'ya gedib Kuleba ilə, Ukrayna Xarici İşlər Naziri ilə görüşən Lavrov dedi, ümumiyyətlə, yəni bizim heç Ukrayna ilə hər hansı bir belə bir müharibəmiz yoxdur, xüsusi əməliyyatdır. Mariupoldakı o doğum evini də vurdular. Yəni, hətta orada dedi ki, bizdə məlumat vardı ki, orada Azov polkunun alayının şəxsi heyəti gizlənir. Amma orada gördüyümüz hamısı hamilər, qız gəlin, qadınlar idi. Yəni, nə demək istəyirəm? Bir sözlə, yəni Qarabağla bağlı, ümumiyyətlə Ermənistanla, regionla bağlı da son hadisələr onu bir daha təsdiq elədi ki, biz onlara heç bir halda inanmamalıyıq. Bunların nəfəsi də yalanla gedib gəlir, Aqil bəy. Ona görə deyirəm ki, baxın, görün, Azərbaycan Müdafiə Nazirliyinin son bəyanatını götürün, Rusiyanın Müdafiə Nazirliyinin son bəyanatını götürün. Həyasızcasına Azərbaycanın üzünə belə dirənib və sanki hücum edirdilər ki, siz oradan qoşunları geri çəkməlisiniz, xüsusi təyinatlar oradan çıxmalıdır, az qalmışdı saatı və vaxtı desinlər. Amma şükürlər olsun ki, Azərbaycan Müdafiə Nazirliyi, yəni ölkə rəhbərliyi qərarını verdi və bizimkilər o mövqədə dayandılar. Ona görə də, ona görə fikrimi qoyub yekunlaşdırım, demək istəyirəm ki, yəni Rusiya nə deyirsə yalan deyir. Hələ mən sizə veriliş başlamamışdan bir neçə dəqiqə əvvəl Rusiya Müdafiə Naziri artıq 2 həftə peyda olmayan Şaygu birdən peyda olub, deyir ki, Ukraynanın bağlı hər şey qaydasındadır, hər şey plan üzrə gedir. Biz artıq birinci mərhələni uğurla başa çatdırmışıq.
şükür verin ha. 17 min şəxsiyyət itirəsən içərisində yüksək rütbəli generallar, polkovniklər, podpolkovniklər, bu qədər təyyarə itirəsən, bu qədər meyitlərin ortada ola və ölkənin də birinci əskəri, yəni müdafiə naziri çıxa deyə ki, bizdə hər şey əladır. İkinci fazaya keçir. Evet. Buradan bu sizin verdiyiniz Səngər TV-dən, yəni bu AKOP-da, bu Səngərdən onlara deyirəm ki, uğur olsun, davam edin, görür hələ hara qədər gedəcəksiniz. İtkiləriniz davamlı olsun. Cənab polkovnik, demək 44 günlük savaşın sonunda Rusiya dövləti bizə belə deyək də Naxçıvan vasitəsilə bir badalaq atdı, vertolyot qazası. O ilə ürəyi soymayıb İskəndər raketi ilə belə deyək ki, bizə göz ağartdı. Bax bu günləri Qarabağda mən düşünürəm ki, hardasa bir həssaslıq var. Bax, onunla bağlı ictimaiyyət nə eləməlidir, müdafiə nazirliyi nə eləməlidir, əsgər nə eləməlidir? Biraz təhlükə, bəlkə də onun tam təhlükəsi, hansı təhlükədə olması ictimaiyyətə açıqlanmır. Aqil bəy, bir şey qeyd eləmək istəyirəm ki, ümumiyyətlə, yəni biz bunu özümüzə dərk eləməliyik, ümumiyyətlə, mətbuatın da yəni bu istiqamətdə, bu yəni mənim subyektiv fikrimdir. Beynəlxalq hüquq adlı bir şey yoxdur. Yəni beynəlxalq hüquq işləmir. Baxın, görün, BMT-nin baş katibi, ən böyük dünyada orqan BMT və onun təhlükəsiz şurasıdır. Bu günləri bütün qanunlara tüpürərək, suveren dövlətin ərazinə təcavüz edib müharibə aparan kimdir? BMT təhlükəsiz şurasının 5 daimi üzvlərindən biri Rusiya Federasiyasıdır. Və bütün dünya, yəni bu ölkədən qanunlara, beynəlxalq hüquqa hörmətlə yanaşmağı tələb edir. Hətta ən ali məhkəmə olan Haqa Məhkəməsi, Beynəlxalq Haqa Tribunalı Rusiya ilə bağlı qərar qəbul edir ki, müharibə dayandırılsın, bunlar heç məhkəməni də tanımırlar. Ona görə mən sizin sözünüzün qüvvəti, biz Azərbaycan xalqı olaraq başımızın çarəsini qılmalıyıq. Başımızın da çarəsi necədir? Rəhbərlik, xalq, ordu, bütövlükdə, yəni hamımız bir yumruq ətrafında birləşməliyik. Bütün ümu, küsüləri kənara qoymalıyıq. Bu sonuncu Ukrayna hadisələri bir daha göstərdi ki, biz xalq olaraq bir olmasaq, bizi və bugünləri bizə dil uzadan o şərəfsiz, yaramaz, Dilyagin adlı Rus yaramazı, ona deputat demərəm mən, o çox gözəl bilir ki, onların bundan əvvəl bir məşhur tulası var idi, Jirinovski idi adı. Vladimir Wolfoviç Jirinovski idi. Onun ayağı artıq yarısı deyir ölüb, yarısı deyir qalıb. Onun bundan sonra siyasətə qayıtması mümkün deyil. Yəni o artıq belə deyək də ölüdür. Jirinovskinin yerini kimsə tutmalıdır. Bu Dilyagin adlı bu şərəfsiz yaramaz dünən Rusiya kanalında sözsüz ki, yəni bu öz sözləri deyildi. Yəni o Rusiya Dövlət Dumasının Komitə sədrinin mavinidir. Peskov onu təkzib elədi. Yəni, təkzib nə mənada? Dedi ki, o bizim fikrimiz deyil və o deputatı diqqətli olmaq çağırdı ki, biz nə güvən mütləq dəfiq. Siz Peskovu ciddimi adam qəbul edirsiniz? Ümumiyyətlə, Rusiya adlı dövlətin rəsmiləri, mən bayaqlar misal gətirdim. Putin yalan danışır, Lavrov yalan danışır. Sizə Şoygunu misal gətirdim ki, bu adam utanmadan, qızarmadan dünyaya çıxıb, deyir ki, birinci mərhələ uğurlu keçib. 34 gündür Rusiya bataqlığa batıb, 34 gün ərzində 17.200-dür, ya 17.400-dür şəxsiyyət itiriblər. Hələ nə qədər yaralıları var, 30-40 min yaralıları var, nə qədər texnika itiriblər. Hələ də dünənləri ən bahalı təyyarələrindən biri olan Su-35 vuruldu və onun pilotu podpolkovnik rütbəsində əli arxada diz çöküb, dili topuq vura-vura vəziyyəti danışırdı ki, bizi kursdan göndərdilər, biz kolonu müşahidə edirdik. Belə eləsən, belə-belə ki, sənin əskərlərin, zabitlərin, generalların qırılır. Bunun adı nədir? Mən hərbiçiyəm, mən peşəkar hərbiçiyəm. Mənim hərb elmində belə şey rast gəlməmişdir. Dünya ümumiyyətlə, yəni hətta Hitler Almaniyası bu şəkildə müharibə aparmıyor, Aqil bəy. Cənab polkovnik, o deputatın sözlərinə gəlincə, ən çətin məqamlarda İstər Leninin vaxtında olsun, Lenin də tapşırıq vermişdi Bakıda mədənlərin yandırılması ilə bağlı. Tort məsələsi yadınıza gəlirdi. Hitler də, İngilislər də və bu günlərdə bu, belə deyək də, Əndirabadi deputat o boyda tribunadan, o boyda auditoriya qarşısında milyonlarla Rusiya auditoriyasının qarşısında o ifadəni işlətdi. Əlbəttə, bu rəsmilərin
belə deyək də, ürəyindən keçən bir ifadədir ki, bu 100% razılaşdırılmış bir açıqlamadır. Belə sizcə hansısa bir təhlükənin anonsu deyilmi? Ayıb, mən onu artıq ciddi qəbul eləmirəm. Yəni, o mərhələni Azərbaycan keçib. Azərbaycan 44 günlük savaşla öz möhrünü vurub, öz möhrünü elə vurub ki, yəni bundan sonra Azərbaycanla bağlı hansısa bir hərəkət etmək istəsələr də belə, Azərbaycan artıq o tək olduğu mərhələni keçib. Azərbaycan bunu hər zaman demişəm, deyirəm, deyəcəm. Azərbaycanın yanında Türkiyə var. Azərbaycanın yanında Pakistan İslam Respublikası var. Azərbaycanın yanında ən azından İslam Əməkdaşlığı Təşkilatında üzv olan ölkələr var. Və bütün baş verənlərin fonunda bu Türk dünyası, ümumiyyətlə İslam dünyası ayılmalıdır ki, bu günləri dünyada bir, siz indi Əndrabadi deyirsiniz, mən başa düşürəm sizin o yüksək mədəniyyətinizi, efiri başa düşürəm. Amma bunlara Əndrabadi yox, bunlar şərəfsizin şərəfsizidir, başa düşürsünüz. İndi düz deyir, bu efirdə elə şeyləri istifadə eləmək olmaz, çünki bu marifləndirmə funksiyasını daşıyır efir. Amma başqa nə deyəsən, Aqil bə, 140-a yaxın, 136 nəfər Ukrayna çocuğu, yəni körpələri həyatını itirib. O günahsız, hələ dünyanı anlamayan, yalnız ana, ana deyən, geri gəlmişim, mən dünən efirlərin birində də dedim, o bizim cənub zonasından olan o ailə ki, Ukraynada deməli həyatını itirdi, ata, ana, qaynanası, olan övladların, bizim o dostlarımız, cənubdan olan dostlarımız, o uşaqları, üç uşağı aparırlar Rusiya ərazisində, yəni qohum kimi. O uşaq, körpə uşaq bir neçə gün onu ovundura biliblər. Gəzməyə aparırlar, oyuncaqlarla. Axı, buna hələ də çatmır ki, ana artıq yoxdur və heç vaxt da olmayacaq. Ata artıq yoxdur, nənə artıq yoxdur. Bilirsiniz, adam paramparça olur. Mən ona görə, yəni bu ifadələri sərt, ifadələri ona görə işlədirəm ki, insan olan bəndə, insan olan bəndə, başa düşmürəm, efirdə o sizin dediyiniz, o şərəfsiz yığınağı, Olga Skabeyeva adlı o heyvanın verilişində Z hərifin qoyublar, Z hərifin qoyublar, onun ətrafına yığışıblar bir sürü, yəni o həmin o Dilyaginlər, Jirinovski fasonlar, o Kisilov, Salavyov fasonlar müzakirə edirlər. Bunlar Gürcistana qiymət verirlər, bunlar Ukraynaya qiymət verirlər, bunlar Azərbaycanı da, sizin o verilişin əvvəlində dediyiniz məsələ, Azərbaycanı da bu prosesə qatılır. Adama sual verərlər ki, xeyr ola, nədir sənin orada adı sülməramlı olan deməli kontingentin, hansı ki sülməramlı deyir, rüsvay məramlıdır o, Aqil bəy. O bəd niyyətli, qara niyyətli qüvvələrdir orada. Alqaçlıq, əxlaqsızlıq, hər cürə zibil desin orada var. İndi onlar öz vəzifə borcunu yerinə yetirmirsə, sən Ukraynada böyük fiyaskoya uğramısan, sənin hərbi nə strategiyan, nə taktikan belə alınmır. Buna Azərbaycan nə eləməlidir? Demək, biz cənab polkovnik Qarabağ savaşında həm də Rus mifi ilə Rus silahının o böhlün belə deyək ki, məhv elədik. Mən belə başa düşürəm, bəlkə də o qisası alırlar bizdən, almaq istəyirlər, inşallah niyyətləri baş tutmaz. Və birdən birisini ağlıma gəldi, o vaxt rəhmətli Heydər Əliyev Guam yaratmışdı, Gürcistan, Ukrayna, Azərbaycan, Moldova. Və bu günlərdə Rusiya şovinistləri, Rusiya siyasətçiləri... Birisi əvvəl orada Özbəkistan da var idi, sonra Özbəkistan İslam Kərimovun dönəmində oradan çıxdı. Hədəf də onlara qarşıdır, yəqin ki... Rusiyanın inşallah ilə parçalanmasının da ilə əsasın... Aqil bəy, mən buna varlığım qədər inanıram ki, Rusiyanın geri dönüşü yoxdur. Aqil bəy, bu ilin axırına, 2022-nin axırına biz elə hadisələrin şahidi olacaq. Elə hadisələrin şahidi olacaq ki, o, bilirsiniz, dünyanı 180 dərəcə yoxu, 360 dərəcə dəyişəcək. Artıq o sanksiyaların hiss eləyirlər. Bunlar duz üstə qırırlar bir-birini. Pesok üstə qırırlar bir-birini. Bu, sabah, bunun heç bir texnologiya, buna düz əməli kimsə nə isə verməyəcək. Bunun nə zavodu çalışacaq, nə fabriki çalışacaq, bundan nə neft alacaqlar, nə qaz alacaqlar, Aqil bəy, bu parçalanacaq. Sabah Rus insanı aylanda görəndə ki, hər şey artıq belə deyə də, əriyə-əriyə gedir, o Şam əriyə-əriyə gedir, o sual verəcək. Nə idi? İndi hələli olanın beyni səhərdən axşama kimi o kanallar vasitəsilə doldururlar ki, Rusiya üzərinə Ukrayna millətçiləri gəlməyə hazırlaşırdılar, biz qabaqlayıcı addımlar atmışıq. Ona da
Baxın, dünyanın nüvə dövlətinə Eritreya adlı bu boydana, cübbulu boydana ölkə, Afrika ölkəsi Eritreya dəstək verir. Xoşbəxtlikdir. Fəxr eləməlidirlər bunlar bunu. Sənə Polkov, nüvə demiş ki, yəni, bütün dünyanın qorxduğu bir nüvə savaşı var da. Yəni, bu tətbiq oluna bilərmi? Heç bir halda. Heç bir halda. Agir bəy, mən onu deyim. Yəni, mən bunu bir mənalı... İndi bilirsiniz, o auditoriya xatirinə durum, mən hörmətli izləyicilərə deyim ki, yox, tətbiq eləyəcək. Əvvəla, o nüvə silahı o demək deyir, elə Putin götürdü, knopkanı basdı, nüvə silahı getdi. O silahın hərəkətə gəlməsi üçün 6 mərhələli deməli bir yol keçilməlidir. Düzdür, o elə hesablanıb ki... 3-4 nəfər olmalıdır. Əlbəttə ki. Putin knopka basmır, Putin Şayquya göstəriş verir, Şayqu Gerasimova göstəriş verir, Gerasimov o nüvə və yaxud da atom başlıqlı raketlərin qoşunlarının komandanına göstəriş verir, o komandan da diviziyaya göstəriş verir. Bunu sadəcə bilirsiniz necə, bəzi tamaşaçılar və bizim peşəkarlarda da bir balaca mən yəni, o boşluğu görürəm ki, o silah, o silah, hətta diviziya komandirinin o silahdan istifadə eləmək səlahiyyəti var. İndi siz hərbidə olmuşsunuz deyə, mən xırdaca tamaşaçılar üçün qoy izah eləyim. Yəni, diviziya komandiri verilən tapşırığı yerinə yetirməkdən ötürü hədəfə çatmaq üçün hətta o silahdan istifadə elə bilər. Necə? Yəni, diviziya komandiri verir artilleriya qoşunları komandanına göstərir ki, nüvə başlıqlı bir neçə raketdən istifadə olunsun. Hədəf A, hədəf B, V. Burada da necədir? Bu, lokal xarakterlidir. Məsəl üçün, bugünləri çox rahat şəkildə Rusiya Kiyev şəhərinə həmin silahı istifadə edə bilər. Necə? Həmin o silah, yəni artilleriya qurğularından və yaxud da ki, smerç vasitəsindən yəni, atılır. O düşür, tutaq ki, Allah göstərməsin. Mən əlbəttə ki, bunu arzulamaram. A nöqtəsinə düşür. 2 kilometr divarında bir yama yaranır. Varonka deyirlər, ona yama yaranır. Və 30 kilometr radiusda Allah uzaq eləsin, bizim oturduğumuz yerdən tutaq ki, bura düşürsə, 30 kilometr radiusda bir dənə nə sağ obyekt qalır, yəni belə də salamat obyekt qalır, nə bir canlı qalır. O, ona deyirlər o silah. Onunla hədə qorxu gəlir. 6500, bilirsiniz də, yəni bunların 6500 nüvə başlığı var da, yəni bu ay vuracam, dağıdacam. Onlar bir yerdə deyil ki, dənizdə də var, sualtı gəmilərdə, Moskvada da var, ətrafda da var. Deyir, indi bunun arısı var, arısı var, eşşək arısı, bizdə yoxdur o arıdan. Mən bizdə deyəndə, yəni demək istəyirəm, İngilisin də varıdır o silahlardan, Fransızın da varıdır, Amerikanlının da varıdır. Pakistanın da var. Pakistanın da var. İsrail. Bəli? İsrailin də var. Yəni demək istəyirəm ki, onlar sayda bu 6500-dür, yəni azdır. Amma ən azından, yəni Biden Varşavaya gələndə, bu, Lvova da atdı və sadəcə olaraq Biden-ə demək istəyirdi ki, mən hətta sənin orada olmağa baxmıram. Yəni, mən belə krutoy oğlanım. İndi mən biraz belə bunu ona görə deyirəm. Yəni, mən hər şey eləyə bilərəm. Amma onun nə elədiyini bütün dünya görür və bütün dünyada ona gülür. Yəni, o nüvə silahını, yəni sıradan adi bir silah deyil ki, deyəsən ki, onu bastı dünya... Özləri də Rus generaliteti, aralarında hələ ağlını itirməmişlər var. Onlar bilirlər ki, 15-cə dəqiqə bəhs eləyəcək Rusiya Federasiyası adlı bir dövlət olmasın. Agil bəy, o bilirsiniz necədir? O NATO tərəfindən oturmuyor. Bə, NATO elə belə, o, belə deyir, giyinib, keçinib, belə otaqlarında oturmuyor. Kəşfiyyat işləyib, hiss olunur ki, işləyib. 24 saat izləyirlər, bu bir. İkincisi də ki, NATO-nun da özünün müdafiə təsdiq olunmuş planı var ki. Fransa vuracaq A nöqtəsinə, İngiltərə vuracaq B nöqtəsinə, Pribaltika vuracaq S nöqtəsinə, nə bilim, Polşa vuracaq D nöqtəsinə. Fikrim çatır da sizə. Yəni, bu təsdiq olunmuş plandır. Rusiya onda neyinəcək? Hansının qabağını? Adamın üstündə 5 nəfər hücuma gələndə bilmirsən, özünü necə qoruyasın, ən azından. O istiqamətə aparır Rusiyanı. Cənab Polkovnik, bax, maraqlı bir sual yarandı beynimdə, indi deyirəm onu. Tutaq ki, Rusiya Polşaya və yaxud da ki, digər NATO bir ölkəsinə nüvə atdı, raket atdı, müdaxilə elədi və NATO-da səhv eləmirəmsə 5-ci bənd var onlarda ki, bir NATO üzvünə. Bəli, bəli, birinə qarşı təhlükə, hücum. Sorğusuz, sualsız, avtomatik olar, mütləq qoşulur. NATO-nun ikinci ən böyük ordusu, həm də ki, Türkiyə ordusudur. Rusiya burada Türkiyə ilə qarşı-qarşıya gələcək. Qüvvələr nisbəti ilə bağlı. Ağır bəy, mən bir şey deyim də, bir az bundan əvvəl hörmətli
Recep Tayyip Erdoğan İstanbul'da Rusya ve Ukrayna nümayəndələrini qarşıladı. Onları qarşıladı, onlarla bir danışıq keçirdi və müharibənin dayandırılmasını, bunun heç bir perspektivinin olmamasını dedi. Nə qədər bu adama deyərlər? İndi siz deyirsiniz ki, qarşı durma. Türkiyəsi deyir, eşitmir. Makronu deyir, eşitmir. Almanyası deyir, Scholz deyir, eşitmir. Bu kimi eşidəcək? O bizdə var, o dəlidir, özü çalır, özü oynayır. Bu özü deyir, özü dəyişidir, özü özünü sakitləşdirir. O bir toya biri girəri, dəli oynayar, heç kim də... Axırı, bilirsiniz necədir? Bu elə səhərə qədər oynamayacaq ki, axırı bəlli bir məqamda nə olur? Fiziki cəhətdən bu yorulub, başını qoyur da, ya yatacaq. İndi deyirlər ki, ayını yaralayıblar. Mən də düz açığın deyim ki, mən deyirəm ki, mənim üçün o ayının yaralanma, ayını kim yaralayıb? Ayı oturmuşdu da sakit yerində. Oturmuşdu, yaşayırdı, yaxşı pis yaşayırdı, düzdür. Ayı yaralanıb. Yaralanıb, cəhənnəmə yaralanıb, göra yaralanıb. Dünəndən biz də ona kömək eləyək, Naxçıvandan biraz Naxçıvan duzu verək, töksün o yarasının üstündə, qoy biraz da oradan feyziyab olsun. Başqa nə deyək, Aqil bəy? Yəni onların absurdluğuna, bu cür absurdluğla cavab verək də. Yoxsa mən indi durum deyim ki, yox, Rus generaliteti çox ağıllı strateji və taktiki plan hazırlamışdı. Bunlar apardıqları kəşfiyyat və əks kəşfiyyat məlumatları əsasında planlar qurmuşdular. Biz birinci mərhələdə Kiyevi götürəcəyik, hətta parad geyimlərini özlərindən götürmüşdü. Rosqvardiya ordu generalı Valeri Zolotovun başçılığı altında gələcəklər. Dünyanın anekdodu, Aqil bəy. Deməli, Ramzan Kadirov dünən general-leytinant oldu, təsəvvür edin. Təsdiqləndi o? Təsdiqləndi, bəli, təsdiqləndi. Yəni, Ramzan Kadirovun oradakı o Çeçenistanda olan Rosqvardiyanı, mən Rosqvardiya deyirəm, Rosqvardiya gedirdi, Kiyevdə oturacaq orada, davay bura gəlin, davay ora gedin. Siz necə deyir? Dünya artıq çox dəyişib, Aqil bəy. Mənfi mənada çox. Bilirsiniz necədir? Bütün bunları görməmək və qürurla da demək ki, mən internet işlətmirəm, mən dünya ilə ilgilənmirəm, internetin işlətməməyin axırı budur da. Sən heç bilmirsən ki, dünyada nə baş verir. Lağlağıya qoyublar da, don, o əskərlər. Bilirsiniz, Aqil bəy, mən sizə bir şey deyim. Dünənləri mənə ağır gələn səhnələrdən biri o döyüşdə... Ağır yaralanan azərbaycanlı bir əskər vardı. Gördünüz də o səhnəni gördü. Atqodator odum, biz Baku. Kutoba nasionalist, azərbaycaniyiz. Nə bilim, prikazlar aldıq, əmir aldıq. Mən başa düşürəm, indi Rusiya vətəndaşıdır, ona əmir veriblər. Ən azından, maksimum. Yəni, mən indi bax, Səngər TV-nin efində də deyirəm. Siz elə bilirsiniz ki, elə orada bizi bəziləri udar altına qoyur. Bizim Bakıda evdə o 5-ci kolon deyir. 5-ci kolonun nümayəndələri Azərbaycanı hədəfə gətirirlər. Mikhail Zabelin, bildiniz də o Rus icmasının buradakı o rəhbəri. Bəli, bəli. Başı maşallah ən qədər, yəni razmerdə olan bir yekəbaş deputat. Buradan deyirəm mən. Heç utanmıram da. Çünki onun o açıqlaması məni, sizi, mənim ailəmi, hamımızı zərbə altına qoyur. Və təpkid olmadı ona qarşı məhbub. Niyə? Mən sosial şəbəkə... Yox, siz demirəm. İndi parlament yığılacaq. Mən indi gözləyirəm ki, hörmətli sahiba xanım və vice-spikerlər, milli məclisin deputatları bunun bu hərəkətinə nə reaksiya verəcəklər? Yox, susacaqlarsa, deməli, Azərbaycanın milli məclisi də Rusiyanın təcavüzünü, yəni dəstəkləyir də. Zabelin axı dəstəkləyir. Orada... Deyib ki, Azərbaycanda oturan rus dilli icma çox narahatdır ki, Ukraynada, nə bilim, nazistlər baş qaldırıb, zırt pırt, o üzr üstürən ifadəmə görə. Harada görmüsən, sən heç Bakıdan xəbərin yoxdur. Səni əvvəllər Qaradağdan deputat təyin eləmişdilər, indi də Xətaydan eşitmişəm ki, deputat təyin olunmuşsan. Sən bir dəfə Azərbaycan dilində mən görməmişəm ki, danışılsan. Sən Azərbaycanı niyə hədəfə gətirirsən? Sən kimsən ki, ümumiyyətlə? Nə olsun millət vəkilisən? Gəl, otur boynumda, gəzdirim səni. Cənab Polkovnik, çox doğru məqama toxundunuz. Mən bayaq sizə sual verdim ki, Rusiya Xankəndindən raket ata bilərmi Ukraynaya? Amma Rusiyanın Azərbaycanda elə milli məclisi özündə yerləşdirdiyi o qədər raketlər var ki, Xankəndi atmağa ehtiyac yox. Ağır bəy, bilirsiniz necədir? Bu günləri bəzi narahatçılıqlar bilirsiniz nə ilə bağlıdır. Rusiyanın Ukraynadakı o iflası bəzilərinin maskalarını cıracaq. Bəzilərinin yox, çoxunun maskasını cıracaq. Siyasi partiyalarda var, mən görmüşəm. Hətta onlar sosial şəbəkələrdə çağırış etmişdilər ki, tutaq ki, Aqil Alışov, əgər Səngər TV-dən Rusiya ilə bağlı hansısa fikir səsləndirilirsə, bu Rusiya-Azərbaycan münasibətlərinə xələl gətirməkdir. İndi həmin o, belə deyək də, o donqulu, o bambılıya sual verirəm. Rusiya Dövlət Dumasının komitə sədrinin mavini milyonlarla
insanın karşısında seni, ailevi, qeyrətvi, namusu məhv eləməyə çağırır. Sən onu alqışlayırsan, alqışda da. Belki başka şey de eləmək istəyir, eləsin. Buna haqq kazandırmaq olar, Aqil Bey. Bizim şəhidlərimizin 50% günahı erməni yaramazlarının üzərindədirsə, 150% onlara havadarlıq eləyən Rusiyanın, Fransanın, digər o yaramazların üzərindədir. Belki mən qeyri-adi nəyisə deyirəm. Elə ərazilərimizin itirilməsində... İndiki məqamda Azərbaycan ordusu Rusiyanın eləməli olduğu işi görür də, sən niyə orada özü atlanıb düşürsən? Sən niyə orada özü qoymuşsan belə... Düzdür və çox maraqlı bir siyasət, bu Rus siyasətidir. Təsəvvür elə ki, mənim Dağıstanda dərbənddə olan Azərbaycanlılarla bağlı Azərbaycanlı olaraq münasibət saxlamağa da imkan vermir. Tam başqa bir siyasi minalar var. Borçalı ilə qoymur, İran Azərbaycanlı ilə qoymur, Cənubda 30 milyon... Ayıb da, gələk insanın əxlaqı saf olan. Vicdanı təmiz olan. Yox da xı bunlar. 21-ci əsrdə bu müasir texnologiya əsrində sənin üzvə qayıdıb deyir ki, ağ qara deyir, qaraya başqa rəng deyir. Sən onlarda nə gözlüsən, qardaşım? Yəni, sən deyəndə, yəni biz, mən ümumilikdə müraciət edərək deyirəm ki, ay mənim əziz xalqım, ay mənim düşünən beyinlərim, ay mənim ziyalılarım, səsi çıxmayan deputatlarım, başa düşürəm niyə görə səsiz çıxmır. Amma buna suskunluq da nümayiş etdirmək düzgündür axı. Bugünlərə evimizin içində bu hərəkət, Moskvada milyonlarla auditoriyanın qarşısında Bakını vurub dağıtmaq lazımdır, yer üzündən silmək lazımdır. Qardaş, bunu bəlkə elə duraq o Brejnevin vaxtındakı olduğu kimi yürültülü və sürəkli alqışlar. Bravo, bravo. Bəlkə o Bakını bombalamaqla qorxudub o müharibə cəlb eləmək istəyir. Hadi bəl, 3-4 dəfə onlar cəhd elədilər. Yəni, indi bir hörmətli tamaşaçılar bilir. Üzr istəyirəm, yəni o sizin sualınızın yarısından tutub deyirəm. Bakıya gəldilər, Bakıdan güc də istədilər, silah da istədilər, nə bilim, başqa şeylər də istədilər. Azərbaycan bu prosesə özünü niyə qurban verməlidir? Gəmi batır. O gəminin, belə deyək, hələli adı familiyası qalıb üstündə, gəminin ucu burnu gedib ucu suyun içində. O yavaş-yavaş, o bizim məşhur tamaşada vardı, rəhməti Allah Ələğa Ağayeva rəhmət eləsin, deyir, yandı, yavaş-yavaş yandı. Yadınıza gəlir də o Bəşir Səfəroğlu. Mən, bilirsiniz, o verilişin gedişatında bəzi məqamları xatırladıram ki, Allah qəni-qəni rəhmət eləsin bizim o dahi sənətkarlara, dahi insanlara, o tamaşalarda yazılanlar, bu həyatdan götürülənlərdir. İtmir, bu günlərdə. Əlbəttə ki, aktuallığını zərrə qədər itirmir. Cənab Polkovnik, insanların daha çox narahat olduğu bir məsələ var. Dağlıq Qarabağla bağlı bizim biraz tamamlanmamış orada işlərimiz var. Əlbəttə, bizim şərtimiz bəllidir ki, ermənilər Azərbaycan vətəndaşlığını qəbul edib, Azərbaycan qanunları ilə bağlı yaşaya bilər. Amma müəyyən qisim var ki, Ağdara, Xocavənd, Xankəndi, orada hələ ki bayrağımız dalğalanmır, hələ ki Azərbaycan qanunları işləmir. Orada Rus sülh məramlarının nəzarəti altında olan ərazilər, elə Rus qanunları, erməni qanunları işləyir. İnsanlar çox narahatdır. Bilirsən ki, kimsə bir fake xəbər buraxdı ki, Xankəndi və hər kəs də bir-birindən copy-past edə, copy-ravat istabit yayırlar. Amma bəzən elə bir belə deyək də, informasiya olur. Erməni bilərəkdən o axını yaradır ki, Azərbaycan ictimaiyyəti və bunu paylaşsın. Daha bilmirləri, bu Azərbaycanın ziyanlıdır. Gözləntilər. Yaxşı gözləntilər, Aqil Bəy. Səngər TV-nin efirindən bir daha mən o fikri təkrarlayıram ki, baş verən proseslərin nə qədər bizə əsəb gətirsə də, nə qədər gərginliyi yaratsa da, bir o qədər də bizim üçün xeyrə tərəf olan məsələləri var. Xeyrə tərəf olan məsələlər nədir? Azərbaycan ordusu o üzərinə düşən misiyanı sona çatdırmaq üzrədir və çatdırmaqla məşğuldur. Fərruxun üzərində nəzarətimizin bərpa olunması bu o deməkdir ki, yaxın zamanlarda, yaxın həftələrdə, belə deyək də, onu daha dəqiqini, daha doğrusunu bizim qəhrəman əsgərlərimiz bilir. Allah onları qorusun. Rəhbərliyi bilir. O istiqamətdə işlər aparır. Rus oradan qışqıracaq, Fransız oradan bəyanat verəcək. Yanlarında o belə su qoysunlar, vəziyyətləri pis olan kimi o sudan içsinlər. Mən Fransızdan Rusa deyirəm. Aynen. Azərbaycan ərazi bütövlüyü,
müzakirə mövzusu olmayıb, ola da bilməz. Ən azından heç kəs buna gedməz. Nə buna prezident gedəcək, nə müdafiə naziri gedəcək və getməyiblər, getməyəcəklər də. Bunların o birisi xam xəyallar, xam xülyalar, bunlar hələ də oturmuşdurlar Moskvada, üzr istəyirəm, o genələ-genələ kreslolarında fikirləşirlər, eserini bərpa eləyəcək, əlimi atıb telefona deyəcəm ki, Bakı dur bura gəl, Şəki dur bura gəl, nə bilim, Qazaxıstan belə gəl. Artıq yoxdur ya bu getdi. Bu tarixdir, bu getdi. Bunlar hələ də, bunların Kalaşnikov adlı deputatları var, başına dəysin onun o soyadı. Deyir ki, biz SSR-ni bərpa eləyəcəyik. Bunların bir şaxta vurmuş Morozov adlı bir deputatları var, o deyirdi SSR ilə bağlı. Bunların bu belə şərəfsiz, qeyrətsiz, bu Dilyagin adlı bir, indi bir yaramazı indi peyda olub. Bu Dilyagin kimi Jirinovskiları var idi, indi ayağı göydən asılı vəziyyətdədir. Əcdaha ilə danışıqlar aparırlar, nə deyirlər, onu cəhənnəmə göndərsinlər və ya... Göndərəcəklər inşallah. O, yəni, nə demək istəyirəm? Qarabağla bağlı Azərbaycan kimi nə deməyindən asılı olmur, Aqil bəy. Nöqtəni qoymalıdır, nöqtəyə doğru gedirik. Nöqtə də bizim üçün Xankəndidir. Azərbaycan bayrağı Xankəndində, üç rəngli bayrağımız, necə ki, o Fərruxda bizim qəhrəman oğullarımız, xüsusi təyinatlı qüvvələr. Heç bir, heç ruhları incimədi, yəni ermənilərin, rusların. Ağılla gəldilər, yaxşı pis izah elədilər, Natasha Tıprişoğlu izah elədilər onlara və gəldilər ora ki, xoş gəldiniz, siz gedə bilərsiniz, biz öz yerimizdəyik. Ona görə də Azərbaycan ordusu üzərinə düşən misiyanı yerinə yetirəcək, Tanrı Azərbaycan ordusunu qorusun, Tanrı qardaşlarımızı qorusun, haqq, ədalət Azərbaycanın tərəfindədir. Dəyərli tamaşaçılar, dəyərli izləyicilər, inşallah... Elə ilk xəbəri Səngər TV-dən eşidəcəksiniz, elə şəxsən Cənab Polkovnikin səsləndirdiyi xoş xəbərlər bizdən efirə gedəcək. Ümidlik, yaxşı anonslar verdi, yaxşı baş verə biləcəyi ilə bağlı Cənab Polkovnikin anonsunu eşitdiniz. Dəyərli tamaşaçılar, xahiş edirik, verilişimizi bəyənin, paylaşın, kanalımıza abunə olun və biz birazdan Cənab Polkovniklə və şəxsən Cənab Polkovnikin özünə ünvanlanan bəzi suallar var, onları verəcək. Yəqin ki, mövzu tam başqa mövzudur. Müharibə veteranları ilə bağlı, Əmək Fəaliyyət Sosial Müdafiəsi Nazirliyi ilə bağlı və bir çox suallar var ki, tamaşaçılar ünvanlayıb və biz də xahiş edirik ki, Cənab Polkovnik qismən, yəqin ki, Cənab Polkovnikin də vaxtı çox azdır. İndi məqamdır, gəlib redaksiyamıza sağ olsun, təşəkkür edirik, minnətdarıq. Cənab Polkovnikin imzası hərbi sahədə, hərbi ekspert institutunun formalaşdırılmasında Azərbaycanda xidməti kifayət qədərdir. Xahiş edirəm kanalımıza abunə olun, verilişimizi bəyənin, paylaşın və növbəti verilişimizdə Polkovniklə tam başqa bir mövzuda söhbət edəcəyik. Sağ olun, növbəti görüşədək.